Görüntü Bakı Aeroport yolunun Mərdəkandan keçən hissəsində, Aydınbəyov küçəsində qeydə alınmışdır. Nədənsə bu görüntü ötən gün baş verən dəhşətli qəzanı xatırlatdı. Belə qəzalara səbəbi isə qazelə bir kamazın yükünün vurulmasıdır. Salam millət, axşamınız xeyir olsun. Baxın, bu da növbəti bir qazel. Bunun daşıdığı ota baxın. 10L 483. İndi bəziləri deyəcək ki, çörək pulu qazanır. Amma bu qaydada düzgün deyil də, bu da var. Bunun qabağına bir maşın qəflətən tormoz versə, bu maşın dayana bilməyəcək. Burada bir kamazın yükü var. Bax, qəzalar belə olur. Bax, yaxınlaşır astronofkaya, qabağda Komsomolskinin keçididir. 10L 483. Görürsünüz. Yəni, bu belə olmaz. Bu cür düzgün deyil. Bax. Bir kamazın yükü var burada. Qazelə vurulan yükə baxın. Həm eninə çıxıb, həm hündürlüyünə çıxıb. Bax, piyada keçinin altından keçir. Bax, gedir. İnandırım sizi ki, orada yarım metr məsafə qaldı. Baxın, keçməyinə. Tırdan hündürdür. Canlı burada belə görsənir.